verilişimizin qonaqlarını təqdim etmək istəyirəm. Səhiyyə Komitəsinin sədri akademik Əhliman Əmraslanlı. Xoş gəlmişsiniz Əhliman Əmraslanlı. Ailə, Qadın, Uşaq Komitəsinin sədri, siyasi elmlər doktoru Professor Aqiyə xanım Naxçıvanlı. Salamlayırıq sizi. Əhliman müəllim, artıq icbari tibbi sığortanın tətbiqinə başlayır və bu sahədə çox saylı suallar ortaya çıxır. Və icbari tibbi sığortanın tətbiqində qanunvericilik bazasında hansı işlər görülüb və nə kimi problemlər var? Mən də hesab edirəm ki, icbari tibbi sığorta bugün ölkəmiz üçün, əhalimiz üçün son dərəcədə böyük əhəmiyyət kəsb edən sosial bir layihədir. İcbari tibbi sığorta bugün dünyanın, demək olar ki, bütün inkişaf etmiş ölkələrində çox uğurla həyata keçirilir. Və mən qabağa gedərək onu qeyd etmək istəyirəm ki, dünyada insanlara tibbi xidmətin səviyyəsinin yüksəldilməsinin, tibbi xidmətin keyfiyyətinin yüksəldilməsinin yeganə yolu icbari tibbi sığorta sisteminin tətbiqidir. Ölkəmizdə icbari tibbi sığorta ilə bağlı uzun illər böyük hazırlıq işləri aparılıbdır və icbari tibbi sığorta agentliyi yaradılıbdır. Artıq 2000-ci illərin əvvəllərində bu sahədə xeyli işlər görülsə də, o dövrdə icbari tibbi sığortaya keçmək mümkün olmayıb. Bəzən bizə deyirlər ki, icbari tibbi sığortanın Azərbaycanda həyata keçirilməsində yubanmaya yol verilibdir. Mən hesab edirəm ki, bu həqiqətdir, obyektivdir. Ancaq icbari tibbi sığortaya keçən hər bir ölkədə əvvəlcə səhiyyənin maddi texniki bazası möhkəmlənib və yüksək ixtisaslı kadr hazırlığı həyata keçirildikdən sonra uğurlu icbari tibbi sığortanın həyata keçirilməsi mümkün olur. Ona görə də indi bizim icbari tibbi sığortanın həyata keçirilməsi üçün ölkəmizdə münbit şərait yaradılıbdır. Çünki ölkəmizdə tək Bakıda deyil, paytaxtımızda deyil, hətta bölgələrdə son dərəcədə yüksək imkanlara malik, maddi texniki bazası olan xəstəxanalarımız yaradılıbdır. Ən müasir avadanlıqlarla bu xəstəxanalarımız təchiz olunubdur və bu günləri mən deyə bilərəm ki, Azərbaycanda bu və ya digər mürəkkəb diaqnostik müayinələrin və yaxud ən mürəkkəb müalicə üsullarının həyata keçirilməsi üçün lazım olan kadr potensialı formalaşıbdır. Ona görə də bu günləri Azərbaycanda yaranmış bu imkandan istifadə edərək möhtərəm cənab prezidentimizin bir neçə sərəncamınla artıq Azərbaycanda icbari tibbi sığortanın həyata keçirilməsi reallaşıbdır. Bildiyiniz kimi icbari tibbi sığortanın bütövlükdə ölkədə həyata keçirilməsindən öncə 4 pilot rayonu müəyyən edildi. O pilot rayonlarda icbari tibbi sığortanı həyata keçirməyə başlandı və bu o rayonların təcrübəsi göstərdi ki, icbari tibbi sığortanın bütövlükdə Azərbaycanda həyata keçirməsi üçün şərait var və bunu həyata keçirmək lazımdır. Bizim Səhiyyə Komitəsi də o pilot rayonlarda həyata keçirilən icbari tibbi sığortanın həyata keçirilməsindən bağlı bir neçə dəfə maraqlanıbdır. Mən şəxsən özüm o rayonlarda olmuşam. Mən tam səmimi istərdim qeyd edeyim ki, icbari tibbi sığortanın həyata keçirildiyi rayonlarda əhali onlara göstərilən tibbi xidmətin səviyyəsindən çox razıdırlar və həyata keçirilən sağlamlıq tədbirləri əhalini tamamilə qane edir. Yəni, hər iki tərəf, həm cəmiyyətimiz, həm də səhiyyə sistemi artıq bu icbari tibbi sığortanın tətbiq olunmasına hazırdır.